Amin salam dəyərli izləyicilər, xoş gördüyərinizi. Bugün əlim mən sizlərə Amazon saytından necə məhsul gətirmək olar Azərbaycana, bunun haqqında məlumat verəcəm. Bundan öncə də Amazon saytından sifariş barəsində video paylaşmışdım. Həmin videoda Amazondan nəzəri olaraq sifariş vermək qaydasını öyrətmişdim. Bu video vasitəsilə praktiki olaraq, yəni mənimlə bir yerdə siz sifariş etməyi rahat bir şəkildə öyrənəcəksiniz. Əlavə olaraq dəyərli dostlar, bu dəfə biz Amazon saytından Vadi Kargo şirkəti vasitəsilə məhsullarımızı gətirəcəyik. Həmin kargo şirkəti vasitəsilə 1 dollar 75 sentdən çatdırılma qiymətləri ilə siz Amerikadan istədiyiniz saytdan məhsulları gətirə bilərsiniz və mən də araşdırma elədim. Həqiqətən əla bir şirkətdir. Əlavə olaraq dəyərli izləyicilərim, Ali 20 kodu vasitəsilə siz Türkiyədən məhsul gətirən zaman 20%-ə qədər endirimlərdən yararlana bilərsiniz. Vadi Kargo şirkətinin Türkiyə deposunun Trendyol'dan və yaxud digər Türkiyənin alış-veriş saytlarını qeyd etdiyiniz zaman orada ayarlar bölməsində mənim Ali 20 promo kodumu qeyd edərək çatdırılma qiymətlərində 20%-ə qədər endirimlə yararlana bilərsiniz və əlavə olaraq qeyd edeyim ki, 20% endirim yalnız Türkiyədən çatdırılmalar üçün, yəni keçərlidir. Hal-hazırda Amerikadan Azərbaycana çatdırılma qiymətləri Vadidə zaten endirimdədir. Vadi şirkətinin belə bir özəlliyi də var ki, Bakı şəhər daxili kuryer çatdırılması mövcuddur qapıya qədər və kuryer çatdırılması ödənişsizdir. Yəni məsələn siz Amazondan hər hansı bir sifarişi verdiniz, daşınma haqqını ödədiniz Vadidə, daha sonra gedib gəlal nöqtəsindən filialdan götürmək istəmirsinizsə, ünvana çatdırılmanı istəyirsinizsə, kuryer vasitəsilə şəhər daxili ünvana çatdırılma edə bilərsiniz. Tamamilə ödənişsizdir. Və dəyərli dostlarım, bəyanla bağlı hər hansı bir probleminiz varsa, sağ tərəfdə çıxan Trendyol altdan xətt bəyan səhifəsinə müraciət edərək öz bəyanlarınızı münasib qiymətə elətdirə bilərsiniz. Trendyol bəyan səhifəsi mənim şəxsi səhifəmdir və adminlərimiz orada sizlərə köməklik göstərirlər. İndi isə heç vaxt itirmədən keçək videoya və kanalıma hələ də abunə olmamısınızsa, 1 saniyənizi ayıraraq mənə maksimum dərəcədə dəstək ola bilərsiniz və bu haqda məlumatı olmayan dostlarınıza videonun linkini göndərin ki, onlar da bu kimi faydalı videolardan yararlansınlar. Heç vaxt itirmədən keçək videoya. Deməli, dəyərli izləyicilərim, Amazon saytından sifariş etmək üçün ilk öncə biz Amazon tətbiqini telefonumuza yükləməliyik. Daha sonra Vadi proqramını yükləməliyik, yəni Vadi Kargo şirkətinə aid olan tətbiqi. Hər ikisini App Store və yaxud da Play Store internet mağazasından rahat bir şəkildə yükləyə bilərsiniz. İndi isə biz ilk öncə nə etməliyik isə onu göstərim. Əvvəlcə biz kargo şirkətindən qeydiyyatdan keçməliyik və nəzərinizə çatdırım ki, hal-hazırda Azərbaycanda Amerikadan ən ucuz qiymətə gətirən kargo şirkəti Vadi kargo şirkətidir. Qeydiyyatınız yoxdursa mütləq bu tətbiqi yükləyin. Yüklədikdən sonra daxil oluruq tətbiqə. Qarşımıza belə bir ekran çıxır. Aşağıda hesabınız yoxdursa qeydiyyatdan keç bölməsinə klik edirik. Burada şəxsi məlumatlarımızı doldururuq. Ali soyad yerinə öz soyadımı yazıram. Qasimzadə. Telefon nömrəmizi daxil edirik. Mənim hesabım olduğu üçün hal-hazırda mən telefon nömrəsi qeyd etməyəcəm. Siz öz şəxsi telefon nömrənizi qeyd etməlisiniz. Aşağıda e-mailinizi, yəni elektron poçtunuzu qeyd etməlisiniz. Burada elektron poçtumuzu qeyd etdikdən sonra ən aşağıda doğum tariximizi seçməliyik. Məsələn, buradan doğum tariximizi seçək. Tutalım, seçdik. İndi random olaraq mən qeyd edirəm. Burada aşağıda cinsiyyətimizi qeyd edirik. Kişi, qadın. Daha sonra aşağıda filial bölməsi var. Burada sizə ən yaxın olan filialı qeyd etməlisiniz. Məsələn, mən seçirəm ki, inşaatçılar filialı. Daha sonra aşağıda şəxsiyyət vəsiqənizin nömrəsini qeyd etməlisiniz. Köhnə tipli şəxsiyyət vəsiqəsidirsə sizdə, deməli, AZ ilə olan nömrəni, təzələrdənsə də AA ilə olan nömrənizi daxil etməlisiniz. Daxil etdikdən sonra aşağıda fin kodunuzu qeyd etməlisiniz. Fin kodunuzu siz şəxsiyyət vəsiqənizdə köhnə tipli şəxsiyyət vəsiqəsidirsə əgər, aşağıda sonuncu simvolu çıxmaqla sol tərəfə 7 dənə olan simvolu qeyd etməliyik. Yeni tipli şəxsiyyət vəsiqəsidirsə əgər, elə fərdi identifikasiya nömrəsi yazılıb fin kod onu qeyd etməliyik. Şəhər yerinə biz yaşadığımız şəhəri seçməliyik. Məsələn, mən Bakı yazıram bura. Daha sonra adres bölməsinə yaşadığımız ünvanı qeyd etməliyik. Daha sonra şifrə təyin edirsiniz. Şifrə təyin etdikdən sonra qaydalar və şərtlərlə tanış olub, buna klik edib qeydiyyatı tamamla deyirsiniz və daha sonra tətbiqə daxil olursunuz. Tətbiqə daxil olduqdan sonra qarşınıza belə bir ekran açılacaq. Deməli, biz Amerika ünvanımızı qeyd etmək üçün burada ünvanların bölməsi var. Bura daxil olduqdan sonra, baxın, burada həm Türkiyə, həm də Amerika ünvanımız çıxır və əlavə olaraq, dəyərli dostlar, sizə belə bir şad xəbər də verim ki, əgər Türkiyədən sifariş edib endirimlə sifarişlərinizin çatdırılmasını istəyirsinizsə, yəni kargo pulunun daha aşağı qiyməti olmasını istəyirsinizsə, burada profil bölməsinə gəlib, promokodlar bölməsindən baxın, burada sizdə heç nə olmayacaq. Plus düyməsinə klik edəcəksiniz. Nəzərinizə çatdırım ki, promokodu böyük hərflərlə qeyd etməlisiniz.
Baxın bu şəkildə Ali 20 əlavə etdikdən sonra artıq sizin burada Türkiyədən sifarişləriniz üçün 20% endirim tətbiq olunacaq. Baxın, məndə Ali 20 kodu hal-hazırda aktivdir və nəzərinizə çatdırım ki, bu yalnız Türkiyədən gətirilən məhsullar üçün keçərlidir. Yəni Amerika ünvanından gətirilən məhsullara aid deyil. Əlavə olaraq bitmə tarixi də deməli növbəti ayın, yəni iyun ayının 7-sinə kimidir. Əgər Türkiyədən sifarişlər etmək istəyirsinizsə, yəni tələsin, ID proqram vasitəsilə sifarişlərinizi etsəniz, mənim adımla gedən istifadə 20% endirim tətbiq olunacaq bu promo kod vasitəsilə. İndi isə keçək biz Amazondan sifariş videomuzun əsasına. Deməli, burada ünvanların bölməsinə daxil olduqdan sonra baxın, burada bizim adresimiz qeyd olunub. Daha sonra biz qayıdırıq Amazon tətbiqinə. Amazon tətbiqinə daxil olduqdan sonra qarşımıza belə bir səhifə açılır. Burada gördüyünüz kimi yuxarıda Deliver to Azərbaycan seçilidir. Biz bunu Amerika ünvanına çevirməliyik. Amerika ünvanına çevirmək üçün aşağıda gördüyünüz kimi Enter USA zip code, yəni Amerikada yerləşən POTS kodu qeyd etməliyik. Bunun üçün biz burada 198.01 olan kodu kopyalayıb bura yapışdırırıq. Yapışdırdıqdan sonra apply deyirik və artıq bizim deməli Amazonumuz Amerika ünvanına olaraq dəyişdirildi və bizim qarşımıza Amazonda yerləşən bütün məhsullar çıxacaq. Daha sonra, dəyərli dostlar, nə etməliyik? Biz hesabımıza giriş etməliyik, yəni Amazonda yeni bir hesab yaratmalıyıq. Burada adam işarəsi var, ən aşağıda ikinci bölmə. Bura daxil olduqdan sonra Create Account yazmalıyıq. Əgər mövcud hesabınız varsa, giriş etməlisiniz. Burada gördüyünüz kimi Signing In var. Yox, hesabınız yoxdursa, Create Account-a klik edirik. Daha sonra qarşımıza çıxan ilk bölmədə First and Last Name var, yəni ad soyadımızı qeyd etməliyik. Bura mən öz ad soyadımı qeyd eləyirəm. Ali Qasim Zade. Daha sonra aşağıda mobile number or email. Biz bura emailimizi qeyd edəcəyik. Deməli, mən öz emailimi qeyd edirəm. Daha sonra aşağıda biz şifrə təyin etməliyik. Bura mən şifrə təyin edirəm indi. Deməli, şifrə təyin etdikdən sonra burada verify email var. Buna klik edirik. Daha sonra bizim emailimizə 6 rəqəmli kod gələcək. Daha sonra biz gəlirik email proqramına. Gmail proqramına daxil olduqdan sonra və gördüyünüz kimi Amazondan belə bir SMS gəldi. Burada qeyd olunan 6 rəqəmli kodu biz ora qeyd etməliyik. 667-578. 667-578. Bu doğrulama kodunu bura yazdıqdan sonra Create Your Amazon Account bölməsinə klik edirik və artıq bizim Amazon hesabımız aktivdir. Bundan öncə paylaşdığım Amazon videosunda bu qədər detallı izah verməmişdim və mən də düşündüm, qərara aldım ki, belə bir ətraflı izah və sizlərlə bir yerdə sifariş videosunu çəkim. Yəni, bu videonun içində mən həm də sizlərlə bir yerdə məhsul sifariş edəcəm, yəni sizə daha rahat olsun deyə, dəyərli dostlar. Və burada gördüyünüz kimi hal-hazırda zip kodumuz itdir. Əgər sizdə itməyibsə, yəni 198.01, burada yenidən qeyd etməlisiniz. Baxın, 198.01 apply edirik və gördüyünüz kimi adresimiz Wilmington-a dəyişdi. Daha sonra, dəyərli dostlar, nə edirik? Burada axtarış yerində istədiyimiz hər hansı bir məhsulu axtarışa veririk. Mənə lazım olan məhsul RAM-dır. RAM dedir 4 GB 2400 MHz. Bunu axtarışa verdikdən sonra, yəni siz də hər hansı bir məhsulu istəyirsinizsə, həmin məhsulu axtarışa verdikdən sonra qarşımıza belə bir nəticələr çıxır, yəni məhsul haqqında olan nəticələr. Və nəzərinizə çatdırım ki, dəyərli dostlar, Amazonda 35 dollardan aşağı məhsul sifariş etdiyimiz zaman Amazonun daxili çatdırılmasına, yəni Amerika daxili çatdırılmasına kargo ödənişi edilir. Yox, 35 dollardan yuxarı nə isə alırsınızsa, bu zaman çatdırılma pulsuz olur, yəni bizim Amerikada yerləşən, yəni vadinin deposuna olan ödəniş çatdırılma pulsuz olur, nəzərinizə çatdırım. Daha sonra mən burada istədiyim hər hansı bir məhsulu seçəcəm. Deməli, baxın, burada 9 dollara belə bir deməli RAM var, ən ucuz qiymətə. Mən indi bunu sifariş verəcəm. Və dəyərli dostlar, sifariş etməmişdən öncə məsləhətim budur ki, hər hansı bir məhsul dəyərləndirmək üçün gördüyünüz kimi burada reytinginə baxın. 4 ulduzdan aşağı reytingi olan məhsulları qətiyyətlə almağı tövsiyə etmirəm. Çünki yəni orada verilmiş ulduzlar məhsulun keyfiyyəti barəsində olan, çatdırılma barəsində olan yəni reytingdir. Bunu da nəzərə almağınızı məsləhət görürəm. Daha sonra nə edirik? Bunu əgər
Səbətə əlavə etmək istəyirsinizsə, add to cart edirik. Məsələn, bəyəndiyimiz bir məhsul var. Bunu yaddaşda saxlamaq istəyiriksə, add to cart edirik. Add to cart etdikdən sonra aşağıda 3-cü bölmədə, yəni səbət işarəsinə düşdü. Baxaq, indi görək düşdümü ya yox. Baxın, gördüyünüz kimi səbətə əlavə olundu. Daha sonra almaq istəyiriksə, əgər həmin məhsulu həm səbətdən də ala bilərik. Proceed to checkout one item var, gördüyünüz kimi. Yəni, buradan da ala bilərsiniz. Yox, əgər birbaşa almaq istəyirsinizsə, burada buy now-a klik edirsiniz. Və əlavə olaraq aşağıda məhsul haqqında məlumat da qeyd olunub. Baxın, gördüyünüz kimi məhsulun detallı məlumatlar və bunları da oxuya bilərsiniz. Yəni, ətraflı məlumat almaq istəyirsinizsə. Daha sonra biz buy now-u edirik. Buy now etdikdən sonra gördüyünüz kimi burada bizim location-ımız United States seçilib. Buna mütləq nəzər yetirin. Yəni, sizdə başqa ölkə seçilibsə, bunu United States-ə dəyişin. Zaten zip kod yazdığımız zaman avtomatik bizim Amazon hesabımız artıq Amerika ünvanına çevrilir. Daha sonra fan number yerinə nə yazırıq? Deməli, fan number yerinə gəlirik biz. Buradan çıxaq. Burada qeyd olunmuş, yəni vadinin xarici anbarının telefon nömrəsini qeyd edirik, fan number yerinə bunu qeyd edirik. Daha sonra aşağı düşürük, street adres yerinə burada qeyd olunan adres line 1 var, bunu qeyd edirik. İkinci bölməni yazmağa ehtiyac yoxdur, city yerinə burada qeyd olunan Wilmington-u kopyalayırıq, daha sonra qaydırıq, bura yapışdırırıq. Daha sonra state bölməsinə isə burada vadinin hansı ştatda yerləşdiyi qeyd olunubsa, onu yazmalıyıq. Deməli, Delivery ştatıdır. Gördüyünüz kimi mən Delivery seçdim. Baxın, deməli, adres məlumatlarını yenidən yoxlayaq. Telefon nömrəmiz qeyd olundu, adres 1 qeyd olundu, City Wilmington, State Delivery. Zip kodumuz da doğrudur, 19801. Məsləhət budur ki, bunları qeyd etdikdən sonra ikinci dəfə yoxlanış edəsiniz. Daha sonra aşağıda Make this my default adres var. Yəni, bundan sonra Amazon sifarişlərində əgər yenidən vadinin xarici ünvanının adreslərini qeyd etmək istəmirsinizsə, buna klik edirsiniz. Mən indi klik edirəm. Daha sonra Use this adresə klik edib davam edirik və gözləyirik. Daha sonra qarşımıza ödəniş metodu çıxdı. Burada yuxarıda Add New var, gördüyünüz kimi. Buna klik edirik. Daha sonra Add a Credit or Debit karta vururuq və səhifənin açılmasını gözləyirik. Daha sonra kart məlumatlarımızı doldurmalıyıq. Bura kartınızın üzərində olan 16 rəqəmli kart nömrəsini daxil edirsiniz. Daha sonra bitmə və ondan sonra CVV kodunu daxil edirsiniz və kartınızın üzərində olan ad soyadı qeyd etməlisiniz. İndi mən burada şəxsi məlumatlarım düşməsin deyə qeyd edəcəm və daha sonra Add and Continue klik edib davam edəcəyik. Dəyərli dostlar, məlumatlarımızı qeyd etdikdən sonra, yəni ödəniş metodunu qeyd edib irəli vurduqdan sonra qarşımıza belə bir səhifə açılır. Burada biz əgər kartımızın yaddaşda qalmağını istəyiriksə, Set as default payment metodu klik etməliyik. Mən əgər istəmirəmsə də bunu klik etməyə də bilərəm. Gördüyünüz kimi indi mən etməyəcəm. Daha sonra save vururuq. Save vurduqdan sonra gördüyünüz kimi qarşımıza belə bir səhifə açıldı və burada bizim deməli kart məlumatlarımız çıxdı, yəni bir hissəsi və burada bizə kartımızın valyutasını seçməyini istəyir. Məsləhətim budur ki, siz burada valyuta seçimində Azərbaycan manatı seçməyin. Burada gəlib Select bölməsindən USA dollarını seçin. Çünki Azərbaycan manatı seçdikdə Amazonun öz daxili konverti, yəni çevrilməsi çox pis olur. Yəni artıq ödəniş çıxa bilər. Məsələn, 1.70 ilə yox, onlar 1.74 ilə falan hesablayırlar. Ona görə deyirəm, 1 dollarımız 1.70 deyil. Onlar 1.74, 1.75 ilə hesablayırlar deyə daha artıq pul çıxıla bilər. Amma mən burada USA dollarını seçdikdən sonra mənim öz daxili bankım özündə, yəni konvert eləyir valyutalar arası. Məsləhətim budur ki, burada USA dolları seçəsiniz və daha sonra continue vururuq. Continue vurduqdan sonra bizim qarşımıza belə bir səhifə açılır və burada gördüyünüz kimi bizə məhsulumuzun qiyməti 9 dollar 99 centi, yəni 10 dollar civarında, shipping qiyməti isə 6.99 centi, yəni 7 dollar. Ümumilikdə, yəni çatdırılma ilə bir yerdə mən 16 dollar 98 cent ödəniş edəcəm. Videonun əvvəlində də qeyd etdiyim kimi Amazonda 35 dollardan aşağı sifarişlərdə Amerika daxili çatdırılma
$6.99 hesablanır və əlavə olaraq $35 yuxarı nə isə sifariş etsəniz, çatdırılma pulsuz olur. Bunu da nəzərinizə çatdırım. Mən indi $9 məhsul sifariş etdiyim üçün ona görə məndə çatdırılma pulu tutulacaq. Və dəyərli dostlar, bunları qeyd etdikdən sonra Place Your Order seçimi var burada. Buna klik edirik, yəni sifarişimizi təsdiqlə. Gördüyünüz kimi hal-hazırda Connecting to Your Bank gəldi qarşımıza. Aha, burada bizə ödənişi təsdiqləmək üçün qarşımıza belə bir şifrə yazmaq üçün səhifə açıldı. Bu səhifədə mən telefonuma gəlmiş SMS-də qeyd olunan kodu qeyd eləyib göndərməyə klik edirəm və gördüyünüz kimi proses gedir və daha sonra gözləyirəm. Baxın, order placed thanks, yəni sifarişimiz alındı və rahat bir şəkildə biz sifarişimizi bu video vasitəsilə elədik. Dəyərli dostlar, inanıram ki, əlavə bir sualınız qalmadı. Sifarişimizi izləmək üçün gəlirik. Burada adam işarəsi var, yəni mi bölməsi deyək də bura. Bura daxil oluruq. Burada your orders bölməsi var. Gəlirik bura və gördüyünüz kimi burada bizim verdiyimiz sifarişlər düşüb və burada deməli ordered, sifariş alındı mənasındadır. Daha sonra sifarişimiz əgər yola düşsə, shipped bölməsində olacaq. Və dəyərli dostlar, nəzərinizə çatdırım ki, Amazon sifarişlərində kartınızdan birbaşa pul tutmaya bilər. Yəni 24 saat ərzində yoxlanılır ki, stokda məhsul qalıb yoxsa yox. Buna görə sizdən, yəni ödənişi etdikdən sonra birbaşa pul çıxılmaya bilər. 24 saat ərzində çıxılacaq. Bunu da nəzərinizə çatdırım, dəyərli dostlarım. Və daha sonra artıq məhsulunuz göndəriləcək. Delivery statusuna gəldikdən sonra 24-48 saat ərzində sizin məhsulunuz vadidə, deməli, bağlamalar bölməsinə düşəcək. Gördüyünüz kimi indi mən sizə göstərim. Baxın, bağlamalar bölməsinə düşəcək və növbəti prosesi mən sizə növbəti videomda izahını verəcəm. O videomu da mütləq izləyərsiniz. Vadidən necə bəyan etmək olar, smart custom-da necə bəyan etmək olar, dəyərli dostlar. O videomu da mütləq qaçırmayın. Əgər Amazondan sifariş etdinizsə, yəni ümumilikdə Amazon sifarişlərimizi necə bəyan edə bilərik, bunun haqqında ətraflı məlumatı həmin videoda qeyd eləyəcəm bəyanla bağlı. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun. Və bu qədər dəyərli izləyicilər, inanıram ki, hər biriniz üçün faydalı bir video olmuşdur. Kanalıma hələ də abunə deyilsinizsə, aşağıdan 1 saniyənizi ayıraraq abunə olaraq mənə maksimum dərəcədə dəstək ola bilərsiniz və video sizin üçün faydalı olsa videoya bir like atmağı əsirgəməyin. Gələcək videolarda görüşənə də özünüzə çox yaxşı baxın. Sağ olun, salamat qalın. Və dəyərli dostlar, digər alış-veriş saytlarından sifariş barəsində məlumatınız yoxdursa, yuxarıda sağda və solda çıxan alış-veriş saytlarından sifariş videolarını mütləq izləyin. İstədiyiniz, ürəyiniz istəyən bir videoya klik edərək rahat bir şəkildə izləyib sifariş edə bilərsiniz. İndidən xoş seyirlər, hələlik!